Telefonovazagozan kanalına hər kəsə salamlar. Yeni videomuza xoş gəlmisiniz. Bugünkü videomuzda sizlərə Samsung Galaxy J3, J320F modelinə Android 7.1.2 sistemini necə yaza bilərik, onu izah edəcəm. Əncəli ilə bütün bu prosesləri etməmişdən qabaq sizə bəzi şeyləri demək istəyirəm. Bu prosesi edərkən sizdən xahişim diqqətli olmağınızdır, çünki bu proses telefonunuzun sistemini silib yenidən başqa sistem yazmaqdır. Android-i yüklətmək, yəni et etdiyimiz proses budur. Ona görə də videonu sizdən xahişim tamamına diqqətlə izləyib və ordakı olan bütün prosesləri doğru və düzgün şəkildə yerinə yetirməyinizdir. Əks halda telefonunuzun sistemi zədələnə bilər. Və unutmayın ki, bu prosesi edərkən telefonunuzda olan bütün fayllar, şəkillər, datalar, dokumentlər bu tip bütün fayllarınız silinəcəkdir. Ona görə də öncədən fayllarınızı e, digər yaddaş quroqlarına atmağınızı və ya kompüterinizə, SD kartınıza atmağınızı tövsiyə edirəm. Videoda göstərdiyim ROM fayllarını, yəni iki əsas fayl olacaq, o faylda da öncədən telefonunuzda heç bir proses etməmişdən qabaq ilkincə o 2 zip faylını telefonunuza atmağınızı məsləhət görürəm. Telefonun sistemini siz ayarlardan göstərim. Bu onun Samsung J320F modelidir və biz bu modelə Android 7 versiyasını yazacağıq. Son günlərdə bəlkə də qarşınıza çıxır, YouTube artıq dəstəklənmir. Yəni YouTube proqramına girəndə bizə deyir ki, sizin telefonunuz üçün yeni bir e, yüngülcəlləmə, yeni bir update yoxdur və siz youtube.com adresindən youtube izləməyə davam edirsiniz. Bu da o deməkdir ki, Android 5 üçün artıq youtube dəstəyi qaldırılır və biz də bunlardan qaldırmaq üçün bu telefonun Android versiyasını biraz yüksəldəcəyik ki, bizim telefonumuzda youtube və digər dəstəkləməyən proqramlar varsa işləsin. Keçəcəyik kompyuterimizdəki ekrana və görəy bizə bu prosesləri yerinə yetirmək üçün hansı proqramlar, hansı fayllar lazımdır. Da gördüyünüz 3 ədəd bir-bir firewall var. Bunlardan biri bizim telefonumuza yazacağımız sistemin özüdür. İkincisisi Google proqramları olan bir paketdir. Üçüncüsü isə custom recovery. Yəni telefonumuza bu sistemi yazmaq üçün bir proqramdır. Telefonumuza quraşdıracağı bunu. Bunun vasitəsilə telefonumuzun Android versiyasını yüksəldəcək. Digər bizə lazım olan şey driverdir. Yəni kompüterimizin telefonumuzu tanıması üçün Driver gördüyünüz kimi Samsung GUS B driver və custom recovery-ni telefonumuza quraşdırmaq üçün Odin 3 göstərdiyim bütün e, faylların linkləri videonun aşağı hissəsində olacaq. Oradan rahatlıqla bütün faylları yükləyə biləcəksiniz. Sayı ayrı-ayrı qoyacam adları ilə hansı hansının linkidir. Oradan yükləyə biləcəksiniz. Bizim ilk addımda telefonumuza öncəliklə custom recovery yükləməliyik ki, biz əməliyyat sistemini kənar əməliyyat sistemi deyək. Kənar əməliyyat sistemini telefonumuza quraşdıra bilərik. Daxil oluruq kompüterimizdəki Odin 3 proqramına. Və burada qarşımıza belə bir e, ekran çıxacaq, belə bir pəncərə çıxacaq. Burada biz nə etməliyik? Gördünüz, PDA yazılan yerə gəlirik və custom recovery-ni seçib bura əlavə edirik. Və sonra isə telefonumuzu bağlayırıq. Telefon bağlanandan sonra səs azaltma düyməsi, bu gördünüz, səs azaltma düyməsi, power düyməsi və home düyməsini üçünü eyni anda basıb saxlayırıq. Və qarşımıza belə bir ekran çıxacaq. Bu ekranda bizə xəbərdarlıq edir ki, diqqətli olun, yəni custom OS yüklədiniz kənar əməliyyat sistemi telefonunuzda dərəcə veribdə bəzi problemlər yarada bilər. Bunu bizə burada xəbərdarlığını verir. Biz volume up, yəni səs çoğaltma düyməsini basaraq bu prosesə davam edirik. Növbəti addımda isə USB-ni telefonumuza daxırıq və USB-ni telefonumuza qoşduqdan sonra proqramımızın ekrandakı birinci xana dolmuş olacaq. Burada com5, com, com nəsə, nəsəsiz sizdə fərqli ola bilər və bu rəqəmin burada əhəmiyyəti yoxdur. Və add əlavə olundu yazısını görürük və bu yazıları gördükdən sonra starta seçirik. Telefonumuz sönən kimi səs azı çox altma və home düyməsini basıb saxlayırıq bu qaydada. Aha. Və gördünüz kimi qarşımıza TWIN, yəni TWRP Recovery dediyimiz custom recovery çıxır. Burda bunu bu qaydada ötürürük və artıq bizim kompüterlə bir işimiz qalmadığı üçün USB-ni telefonumuzdan ayıra bilərik. Videonun əvvəlində sizə göstətdiyim iki faylı Lineage 14 və OpenGApps proqramlarını telefonunuzun SD kartına atırsınız. Burda Lineage 14.1, OpenGApps ARM-i 7.1 pico zip faylını telefonumuzun sd kartına atırsınız. Bunları əgər öncəli ilə sd kartınıza atmamısınızsa, yenidən bu ekranda belə bunları sd kartımıza rahatlıqla ata bilərsiniz. Yenə də onu da göstərim. 100 mini telefonumuza taxırıq və burdan telefonumuzun içinə gəlir və burada micro sd kartı seçərək, bu ekranda gördünüz Lineage 14 və OpenGapps olan bu iki zip faylını telefonun sd kartına ata bilərsiniz. Mən öncədən telefonun artıq sd kartına bu iki fayla yükləmişdim deyə. Mən yenidən eləmədim onu. Əgər siz etməmisinizsə, göstədim variantla yenidən onu telefonun SD kartına ata bilərsiz. Bu ekranda ilk öncə birinci yoxlayırıq ki, atdığımız faylların ikisi də burdadır mı? Lineage 14 və OpenQApps. Burdadsa problem yoxdur. Qayıdıraq geriyə. Burda wipe ekranına gəlirik və swipe the factory reset zavod parametrlərinə telefonu qaytarırıq. Bir növ format deyək bizim dildə buna. Format data yerini seçib burda yes basırıq. Bunları etdikdən sonra telefonunuzdakı bütün fayllar, yəni şəkil, məhənnə, video, yəni proqramlar falan hər şey silinmiş olur. Bunu da deyim, ya yəni, format edir telefonun çünki. Bu prosesi tamamlandıqdan sonra geri qaydırırıq və geri qaytdıqdan sonra artıq install yerinə gəlirik, install bölməsinə gəlirik və burada Lineage 14.1 yazsın görürük. Lineage 14.1-in üzərinə belə basıb swipe to confirm flash sadəcə bu hərəkət edirik və telefonumuza sistemin quraşdırılmasını gözləyirik. Bu ekranda heç bir şey etməyinizə ehtiyac yoxdur. Telefon avtomatik formada bunu hamısını özü quraşdıracaq. Sadəcə gözləməliyik burada. Əməliyyat sistemi telefonumuz artıq quraşdırıldı. Geri qaydırırıq və reboot yerini seçib sistem basırıq. İlk öncə bunu gördüksə, deməli biz ROM-umuzu telefonumuza quraşdıra bilmişik. Hələ ki bu mərhələdə heç bir problemimiz yoxdur. Telefonun sadəcə açılmağını gözləməliyik görək telefon açıldıqdan sonra funksiyalar normal işlək vəziyyətdə olacaq mı? Aha, quraşdırma ekranımız gəldi. Burda next edəcəyik dilimizi telefonda istifadə edəcəyimiz dili seçirik. Burada telefonda sim kart olduğu üçün avtomatik Azərbaycan dilini seçdi. Sonra gedirik. Tarix falan burada quraşdırmalıyıq. Bunları bağlayıb sonra gedirik. Bunları da bu şəkildə bağlayırıq. Bu da telefonumuza parol falan qoymaq istəyir. Biz hələ ki heç bir heç bir nə etməyəcəyik. Aha. Telefonumuz artıq Android 7 olaraq qarşımıza çıxdı. Gördüyümüz kimi hələ ki telefonda normaldır, bir problem yoxdur. Sistem işləyir. Biz hələ ki buna Google-un proqramlarını yazmamışıq. Yəni Google servisləri bu telefonda işləmir. Biz bunun üçün ayrıca orada gördüyümüz OpenQps zipini telefona quraşdırmalı idik. İndi isə onu quraşdıracağıq. Telefonun versiyasını sizə göstərmək istəyirəm. Android 7.1.2, LineageOS 14.1. Yəni əməliyyat sistemimiz normal qaydada ə, telefonumuza quraşdırıldı. İndi isə telefonu yenidən restart edərik və restart edən, edərkən ses çox altma və home düyməsini basırıq bu qaydada. Aha, vəcivier recovery-sizə yenidən qayıtmış olduq. Bu dəfə isə install yerinə daxil olacaq. Yenə SD kartımızı seçib Buradan OpenGApps ARM 7.1 Pico zip faylını seçib quraşdıracağıq. Bu quraşdırdığımız telefonda Google servislərini istifadə edə bilməyimiz üçün olan paketdir. Bu normal ROM-ların içində gəlmir. Bu normal ROM-ların içində gəlmədiyi üçün biz bunu əlavə paket olaraq yükləyib telefona ROM quraşdırıldıqdan sonra sonra özümüz quraşdırırıq. GApps paketimiz də telefona quraşdırıldı. Buradan necə uzaq getmədən reboot system seçirik. telefonumuz açıldı. Baxaq görək Google-un servisləri telefonumuzda yüklüdümü? Gördüyünüz kimi Play Market telefonda quraşdırılıb və bu deməkdir ki, artıq GApps paketimiz də problemsiz şəkildə telefonumuza quraşdırılıb. Telefonumuz artıq istifadəyə hazır vəziyyətdədir. Gördüyünüz kimi WhatsApp, məsələn YouTube falan proqramların hamısını yükləmişəm və yoxlayaq ki, işləmə səhnəyə görə normal işləyir yoxsa yox. Yəni bildiyiniz kimi artıq bu telefonda Android 5 var in versiyasında YouTube artıq dəstəklənmirdi. Ona görə bu telefonun sistemini yüksəltməyə qərar verdim və bunu da istədim sizlə mə paylaşım ki, bu telefonu istifadə edən insanlar necə telefonun sistemini yüksəldə bilərlər. E, təbii ki, bu ortaxtı istəyə bağlı olan bir şeydir. Bu prosesin də biraz e, qismən təhlükəli bir proses olduğunu da demək istərdim, çünki telefona bu prosesi edərkən zərər vermək ehtimalınız da var. Ona görə hər şey düzgün qaydada Eləsəs, yəni bir problem çıxacağının yoxdur. Yəni videoda göstərdiyim qaydada mən normal hər hansını yüklədim. Hələ ki sistemin də işləməyində bir problem görmürəm. Stabil formada işləyir hər şey. Təbii ki, çox funksiyalarını yoxlamamışam, amma e, bu telefonu istifadə edən insanlar üçün YouTube falan, WhatsApp bağlanmasın deyə bucbur telefonun sistemini altrararaq telefondan tam şəkildə istifadə etməyə hələ də davam edə bilər. videomuz bu qədər idi. izlədiyiniz üçün hər birinizə təşəkkürlər. yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı və videonu əgər bəyəndisəz, mediaya like atmağı və şərhlərlə mənim nədər fikirlərinizi bizimlə bölüşməyi unutmayın. yeni videolarda görüşənədək, hələlik.